Efsanevi Amerikalı boksçu Floyd Mayweather 2020. ildə idmana geri qayıdacağını bildirib. Son xəbər Azın məlumatına görə, gələn ilin fevral ayında Mayweather'in 43 yaşı tamam olacaq. Amma onun boksa yox, UFC döyüşlərinə qayıdacağı güman edilir. Çünki Mayweather Dan White'a fotosunu paylaşıb. Dan White isə UFC rəhbəridir. Mən Dana White'la birlikdə istəyirik. 2020-ci ildə əla hadisə olacaq, deyə Mayweather sosial şəbəkədə yazıb. Çox güman ki, söhbət onun Həbib Nurməhəmmədovla keçiriləcək döyüşündən gedir. Çünki bu döyüş dəfələrlə müzakirə edilir.